Hadisə rayonun Zunut kəndində baş verib. Kənd sakini Namiq Qurbanov özünə məxsus torpaq sahəsində təsərrüfat işi aparan zaman ərazidəki ilan onu sancıb. Namiq Qurbanov tez bir zamanda Şəki rayon mərkəzi xəstəxanasına göndərilib. Hazırda onun müalicəsi reanimasiya şöbəsində davam edir. Xəstənin vəziyyəti orta ağırdır. Rəhman Həkimzadə, Vüqar Bəşirov, Elgiz Abdurrahmanov, Dünya TV.